802 narkotik vasitelere ve narkomanlığa karşı mübarizə üzrə qaynar xətti. 802 nömrəsi narkotik vasitelerin ve narkomanlığın yayılmasının karşısını almaq məqsədiyle adiyyəti təşkilatlarla ve vətəndaşlarla operativ qaydada əlaqələndirməni təmin edən zəng xidmətidir. Növbəti dəfə Ümid İşığında sizinlə görüşə gəlmişik. Gəlmişik ki, planetimizin ən böyük bəlalarından biri olan, müasir dövrün faciəsi olan narkotik və narkomaniya haqqında danışaq. Qonağımız MediArt Psixik Sağlamlıq Mərkəzinin baş həkimi, tibb elmləri doktoru, psixiatr, narkolog Araz Əlquliyevdir. Hər vaxtınız xeyir olsun, Araz doktor. Mövzumuz narkomaniya ilə bağlıdır. Təbii ki, onun zərərləri haqqında sizlə də danışmışıq ötən verilişlərimizdə. Mən istəyərdim bu dəfə daha çox vurğulayasınız, valideynlər nəyə diqqət yetirsinlər? Əgər evladının, istər gənc, yeni yetmə, ola da bilər ki, yetkin yaşlı bir insanın həyat yoldaşı və yaxud da valideynləri onun davranışında nələri görəndə artıq şübhələnməlidir? Çox mürəkkəb sualdır, çox geniş sualdır. Ona görə ki, yəni biz narkotik deyəndə bu daha çox hüquqi termindir, yəni asılıqlardan söhbət gedir və onların növü də yüzdən çoxdur, yəni nəzərə alınan, qeydə alınan. Və bugün cəmiyyətimizdə, bizim cəmiyyətdə yox, ümumiyyətlə, dünyada cəmiyyətlərdə bu asılıqların yaş həddi də azalmağa doğru gedir. Burada düzdür, bizim sivilizasiyanın irəli getməsi, inkişafı, innovasiyalar bir tərəfdən insanlara xeyir verməklə də yanaşı, onun mənfi tərəfləri də var. Kimyəvi asılıqlarla söhbət gedirsə, yəni bu haradasa biz 12, 13, 14 yaşından müşahidə edə biliriz, yəni müraciətlərə görə, qeyri-kimyəvi asılıqlar faktiki demək olar ki, uşağın hələ danışıb qabiliyyəti olmadan bütün analar, valideynlər uşağın qabağına bu digər qadjetləri yükləməklə, qabaqlarına qoymaqla yemək yedirdirirlər, səs salmasın, sındırmasın, dağıtmasın, qaşmasın, oynamasın. Və bu sözsüz ki, yəni qeyri-kimyəvi asılıqlarda bu valideynlər özlərimi öz uşaqları buna tahrik edir, amma kimyəvi asılıqlarda sözsüz ki, valideynlər nəyə birinci fikir verməlidir? Hər halda uşaq anaya, dünyaya gələndən sonra uşağın inkişafına fikir verməlidir. Yəni, bir yaşında, iki yaşında, üç yaşında bu insanda, bu uşaqda danışıq, niqd, davranış, 4-5 yaşından sonra bunun dərsə davamiyyəti, bağçada, məktəbdə öz yaş, həm yaşıtları ilə davranışı, bunun oturma qabiliyyəti, yəni bir çox zaman yəni, bir 50% hallarda asılıqlara məruz qalan insanlarda öncədən psixi pozuntular müşahidə edilir. Yəni, bunlar hansıdır daha çox? Yəni, autistik spektr pozuntuları ola bilir, hiperaktivlik və diqqətin yayılmasıdır, təşviş pozuntuları ola bilir, posttraumatik stres reaksiyaları nəticəsində yaranan psixi pozuntular ola bilir. Ailədə olan münaqişələr əsasında, yəni bu gətirib belə bir problemlərə yaradır. Və ona görə də valideynlər birinci, yəni uşağın psixi sağlamlığına fikir verməlidir. İkinci, yəni bunun uşağın davranışı ilə bağlı olan, kimlə münasibətdədir, ünsiyyətdədir, məktəbdə kimlə oturdurur, hansı çevirəsi kimlərdir, hansı uşaqlardır, hansı istiqamətdədir. Ona görə ki, yeni 70 yaşlarında o yeni yetmə psixologiyasına xas olan maksimalizm var. Hər şeyin bu bacarır, özünə güvənç həddindən artıq yuxarıdır və liderlik, hansı bir qrupa məxsus olub, onun özünü göstərmək və s. bu tipdə belə bir şeylər var. Ona görə də yəni valideynlər buna fikir verməlidir ki, uşaq maraqları haradır, nəyə maraq daha çox, nəyə maraqlanır, qadjetlərdə nəyə daha çox müşahidə edir, davranışında ailədə hansı bir dəyişiklik var mı son bir neçə ay ərzində? Yəni bu varsa, bax o məsələni bir sual altında qoyub maraqlanmalıdırlar ki, məktəbdədir durum necədir, kimlə oturur, durur və s. Yəni davranışında uşağın adi, adət olunan davranışında hansı bir dəyişiklik müşahidə olunursa, bunun psixi sağlamlığına fikir verilməlidir.
kimdən ünsiyyətlərdir və mümkündür mü? Yəni bir şübhə kimi həmişə gözünün qabanda olmalıdır ki, bir şübhə kimi bu nəsə bir şey istifadə edə bilirmi, yoxsa yox. Yəni bu hallarda yəni valideynlər, yaxın insanlar buna baxmalıdır. Və ən vacibi, bizdən yan keçər psixologiyası bir anlayışı var. Başqalarında ola bilər, bizim arada bu heç vaxt olmayıb, bizim nəsildə belə bir problem yoxdur, ona görə bizdə bu ola bilməz. Yəni, bax, bu çox zamanda valideynlərin o, belə deyək, diqqətini yayındırır. Yəni, belə bir yararlı ki, bizim uşaqda mümkün deyil. Bugünkü gün sosial şəbəkələr həyatımızın ayrılmaz bir hissəsidir və kifayət qədər də ondan sağlam şəkildə istifadə edən insanlar da var. Ancaq təəssüf ki, mənim özüm də rastlaşmışam, görsədiblər. Belə bir məqam da var. Sosial şəbəkələr, ümumiyyətlə, internet aləmi, belə deyimsə ki, kontrol çətin olunan bir sferadır. Və orada bəzi insanlar canlı yayımlar açırlar özləri üçün. Güya onlar keçmiş istifadəçilərdir, güya onlar insanları doğru yola çəkirlər, ancaq sonra bəlli olur ki, onlar heç də qətiyyən keçmiş istifadəçi deyil, onlar bugünkü gündə də istifadə edirlər və insanları müəyyən bir pul məbləği müqabilində dəvət edirlər ki, evlatlarınızı gətirin, bizə həval edin, biz onları müalicə eləyəcəyik, sağaldacaq. Halbuki əsl məqsədləri onlar özlərinə yeni qurbanlar axtarırlar, tapırlar və elə bir çox əzazil və insanı manqurtlaşdıracaq davranış tərzləri həyata keçirdir ki, o qurbanlarla onları özlərindən asılı eləyir və özləri artıq onlara müəyyən bir narkotik vasitəni verə bilsinlər deyə. Və bu sosial şəbəkələrdə çox tez-tez onlar səsləndirirlər ki, ümumiyyətlə bu narkomanları ancaq müalicə eləyə biləcək insanlar özləri keçmiş narkotik istifadə eləmiş adamlardır ki, yenə dönə-dönə vurğuluyuram ki, bunu deyən adamlar heç özləri keçmiş deyil, bugünkü gündə istifadə eləyən biriləridirlər. Mən də təbii ki, sual yaranır ki, onda belə çıxır ki, stomatoloqların özlərinin ağzında salamat diş olmamalıdır, kardioloqların hamısının, belə deyim ki, ürəkləri neçə dəfə əməliyyat olunmalıdır. Siz toxunduğunuz mövzu doğrudan da çox ağrılı, çox aktual bir məsələdir. Yəni, bugün 90-dan yuxarı mənim saydığıma görə bir reabilitasiya mərkəzləri var. Və geniş şəkildə siz söylədiyiniz kimi sosial şəbəkələrdə təbliğatı gedir, mövqey bildirilir, tam müalicə zəmanəti verilir, biz və s. çox bir şeylər var. Reabilitasiya mərkəzləri bəli, lazımı bir qurumdur, lazımı bir təsisatı və müalicə, asılıqların müalicəsində bir mərhələdir, amma sonuncu mərhələdir. O reabilitasiya var, tibbi mərhələsi, tibbi reabilitasiya, bir də var sosial reabilitasiya, yəni tam başqa-başqa məsələlərdir və tam başqa-başqa mütəxəssislər məşğuldur. Cəmiyyətdə buna tələbat olduğuna da görə, tələbata da uyğun təklif var. Bu təklif də ki, elə verilir ki, yəni reabilitasiya proqramı kimi yox, yəni reabilitasiya müalicə deyil. Amma verilir ki, reabilitasiya və müalicə. Və çox zaman valideynlərin də bu çox bir günah var. Yəni onlar da böyük bir mənəvi və siqi, maddi əziyyətlər çəkirlər. Və belə bir mərkəzə müraciət elədikdə, reklam nəticəsində, hə, biz gəlirik, aparırıq, yəni birinci qanunvericiliyə zidd olaraq zorla azadlıqdan məhrum etmə. İkinci çox bir faktor da var və o faktor bugün cinayət məsuliyyətinə cəlb olunmağı ilə davam edir, məhkəmə prosesləri də keçirilib, yəni orada şiddət də göstərilir və bunun nəticəsində də oradakı olan prosesi də qiymətləndirsə, heç bir standarta çoxunda heç uyğun da deyil. Yəni, insan psixi və fiziki asılıqdan əziyyət çəkib, onun müalicə prosesi, yəni həkimdən keçməmiş, həkim nəzarəti, psixoterapiyadan keçməmiş, psixofarmakologiyadan keçməmiş, reabilitasiya mərkəzinə yerləşdirməsi, yəni o müalicənin əvvəldən yəni uğursuz olmasını dəlalət edir, bir mənalı. Və təcrübəmiz də onu göstərir, elə də var. Yəni, reabilitasiyadan 6 ay, 8 ay yatıb çıxanlar qısa müddətdə təzədən o istifadəyə qayıdıb və bizə müraciət edirlər. Müalicə prosesi istifadəçilərdə bilirəm, bu fərdidir, individualdır. Yəni, gülüncə olar bir standart desək ki, insanlar, asıllıqdan əziyyət çəkən pasientlər bu müddətə belə müalicə olunur. Çünki bütün tibbi müalicələr bir mənalı olaraq fərdi, individual planla həyata keçirilir, hətta dərman, farmakoterapiya, belə alqoritm individual seçilir və üstə gələk təbii ki, akademik, peşəkar tibbdə
sığorta, garantiya, yəni o mənada ki, 100% bu pasiyent 6 aya sağalacaq anlayışı ola bilməz. Çünki elm, belə deyək də, belə öncə görücülüklərlə məşğul olmur. Elmdə sadəcə elmə söykənən proqnozlar ola bilər də. Psixi və fiziki asılılığın formalaşması nəticəsində, yəni bu və digər maddədə hansında daha qabarıq, misal üçün, fiziki asılılıqlar özün bir üzə verir, haradasa psixi asılılıq. Amma bütün asılılıqların bünövrəsində psixi asılılıqdır. Yəni o, belə deyək, həz alma hissini daima yeniləmək, yeniləmək və yeniləmək. Bununla bağlı yəni müalicə başlayandan sonra yəni ilkin mərhələdə kəskin belə deyək təzahürlərin psixi və fiziki asılılığın təzahürlərinin götürülməsidir. Onunla paralel psixofarmakologiya başlayır. Yəni o psixiatrik və psixi asılılığın təzahürlərin yəni qalıqlarının aradan qaldırılması. Bu mərhələdə psixoterapiya, yəni insanın davranışında və düşüncəsində olan köhnə stereotip, yəni asılılıqla bağlı olan psixi və davranış pozuntularının aradan götürülməsidir. Ondan sonra rehabilitasiya proqramması gedir. Rehabilitasiya proqramında insanın sosial problemlərinin həlli ortalığa çıxır. Yəni bunun hüquqi baxımından, iş baxımıdır, sənəti, ailə, məişət və sosial münasibətlərin həll olunmasıdır. Yəni məqsəd nədir? Məqsəd odur ki, insanda bu asılılıqdan müalicə olunduğu prosesdə yəni xəstəliyə xas olan daxili belə deyək problemlər aradan qaldırmaqla bərabər xarici mühitin buna uyğunlaşması və bu insanın həmin xarici mühitə uyğunlaşması, yəni ailə çərçivəsində, sosial durumda, cəmiyyətdə bunun belə deyək hüquqi problemlərinin həlli ilə yanaşı insanda yeni maraqlar yaratmaq. Bəli əziz tamaşaçılar, bu bir peşəkarın, professorun fikirləri idi. Ancaq belə peşəkarların fikirlərinə nəzər yetirin. Diqqət ayırın ki, onda sonra siz peşman olmayasınız. Hər mənbədən aldığınız hər fikrə güvənə bilməzsiniz. Və belə bir yüksək peşəkarların fikirlərini eşitmək üçün də ümid işığını izləyin. Narkotik vasitələrdən asılı olan insanların faciəyə düşməyinin ən böyük səbəblərindən biri də onların müxtəlif miflərə və əfsanələrə inanmağıdır. Bir qrup narkotik vasitələri yalan olaraq deyirlər ki, bu təbii narkotikdir, güya onun zərəri daha azdır. Başqa bir qrup haqqında deyirlər ki, onun zərəri ümumiyyətlə yüngüldür, başqası daha ağırdır. Yüngül, təbii, kontrol olunan doza və narkotik vasitə yoxdur. Bunlar hamısı miflərdir. İnanın mənə, hamı başlayarkən bax bu yalanlara inanır. Və hər bir narkomaniyadan əziyyət çəkən insanın özünün uydurub və inandığı bir nağıllar var. Qətiyyən bunlara inanmayın. Əgər evladınız və yaxud da ailə üzvünüz artıq istifadəçidirsə, mütləq müraciət edin mütəxəssislərə. Mütəxəssis olmayan psixoloq, klinik psixoloq, həkim psixoterapevt, həkim psixiatr, narkoloq olmayan şəxslər təəssüf ki, sizi aldada bilərlər. Çünki mütəxəssis olmayan müalicə də eləyə bilməyəcəkdir. Əgər sizin də ətrafınızda bu problemə düçar olanlar varsa, ləngimədən müraciət edin. Elə biri mən, Elmir Əkbər, daim sizə dəstək olmağa hazıram. Ancaq nə qədər tez biz müalicə və rehabilitasiya proqramına başlasaq, bir o qədər şanslar böyükdür ki, sizin doğmanızı xilas eləyə bilərik. Həmçinin, gəlin yaddan çıxarmayaq ki, sağlam vərdişlər həyatda çox önəmli rol oynayır. Məsələn, idmanın özü. Bizim idmançılarla ünsiyyətimizdə, kontaktımızda çox maraqlı dəyərlər çıxır ortalığa ki, idman insanın təkcə fiziki sağlığını deyil, həm də psixi doğru düşüncə tərzini tənzimləyə bilir və idmançıların zərərli vərdişlərdən uzaq durmaq şansları daha çoxdur. Çünki onların ətrafında ən azından sağlam bir kollektiv var. Sağlam çevrə isə doğru yolda olmağın ən vacib meyarlarından biridir. Tamam,
öz həm yaşlılarıma tövsiyə edirəm ki, pis vərdişlərdən uzaq dursunlar və öz gələcəkləri üçün, öz sağlamlığı üçün idmanla məşğul olsunlar. Gəlin, hamımız bir yerdə narkomaniya yox deyək. Respublika çempion olmuşam, Azərbaycan çempion olmuşam, Müzəffər Kuboklu nailiyyətlərim var. Bu nailiyyətlərin ərzində Seyran Həsənzadə ustadımıza təşəkkürlərimi bildirirəm. Və bütün gənclərimizdə, uğurlarımızı hazırlayıram. Narkotik barəsində, narkotik vərdişlərini uzaq durmağa, gənclərimizə, yaşlarımızı uzaq durmağa hazırlayıram. Narkotik yox deyirəm. 1-6 aydır ki, idmanla məşğul oluram. Azərbaycan, Respublika, Bakı birinci kimi yarışlarda iştirak etmişəm. Mənim heç bir pis vərdişlərim yoxdur. Belə davam edəcəm. Buradan həm yaşlılarıma səslənirəm. Vaxtlarının bir qismini məktəblərinə, bir qismini isə idmana yönəltsinlər. Hamımız bir ola, narkomaniyaya yox deyək. Bir ildir ki, idmanla məşğul oluram. Mən arzu edirəm ki, uşaqların valideynləri narkotika yox desin. Gəlin hamı bir yerdə narkotika yox deyək. Düşünürəm ki, hamı üçün çox faydalı olacaqdır sizin səmimi fikirlərinizi dinləmək. İlk öncə, deyərdinizmi zəhmət olmasa, nədən başladı? Bu iş, kimlərin təsiri oldu, yoxsa heç kim ciddi bir təsir olmadı, elə öz seçiminiz oldu? Mən 2005-2006-cı illərdən belə narkotik istifadəsi olmuşam, asılı olmuşam. Amma axırıncı 2016-cı ildən bəri, yəni son 7 il ağır narkotik istifadə eləmişəm. Və bu istifadə müddətində dostlardan, tanışlardan, yəni mühit çox rol oynadı. Ona görə ki, mən gəlmişdim Bakıya, institutu oxumağa gəlmişdim. Ətrafım pis oldu, başladım narkotik istifadə etməyə. İlk öncə, yəni hamıda belə olub, yəni yüngül narkotikdən istifadə etməyə başladım. Yüngül narkotikdən davamlı şəkildə istifadə edəndən sonra yəni yavaş-yavaş keçdik ağır narkotiklərə və ağır narkotiklər yəni təəssüflər olsun ki, mən elə bilirdim ki, yəni ki, mən xəstəliyim, yəni mən bu narkotikdir, amma sonradan yəni başa düşdüm ki, mən narkotik deyil, mən asılıyam, yəni asıllıqdır mən də. Addiksiya, asıllıq. Bəli, asıllıq. Yəni çox adam deyir ki, hansısa bir periodda narkotiki buraxmaq olur, yəni narkotiki, yəni hansısa bir qapalı şəraitdə və yaxud da hansısa bir cəza çəkmə müəssisəsində, amma sonradan yəni təzəldən istifadə edirsənsə, deməli, bu narkotik deyil, asıllıq xəstəlikdir. Çünki bu artıq bir xarakter tipidir ki, narkotik gəlir orada özünə münbit bir yer tapır. Ona görə biz hər dəfə deyirik ki, valideynlər evlatlarının uşaq yaşlarında xasiyyətinin necə formalaşmağına çox diqqətli olsunlar, çox ayıq-sayıq olsunlar. Yəni, mən dəfələrlə, yəni öz həyat təcrübəm, dəfələrlə detoks olduğum özü evə bağlamaq, və yaxud da evdən çıxmamaq və yaxud da həkimin nəzarət altında detoks oldum. Amma yenə çıxıb narkotik istifadə edim. Yəni, başa düşmürdüm ki, yəni mənim problemim asıllıqdır. Yəni, mən də bilirdim ki, narkotiki evdə 5 gün, 10 gün dayanmaqla və yaxud da hansı bir detoksla yəni, mən bunu dayana bilərəm. Yəni, mənə kapsula da dikdilər, yəni xeyir olmadı. Təzərdən mən narkotik istifadəyə qayıtdım. Ailə üzvlərimin reaksiyası deyəndə, üzvlər əlbəttə ki, yəni, iş öncə anam yəni, bildi, yəni, anama dedim, yəni, şəkələşi narkotik istifadə edəm. Yəni, heç məndən gözləmirdim, o görə ki, mən institutu oxumuşdum, yəni, işləyirdim, yaxşı işim var idi, ali təhsilim var idi. Bəs müalicə olunmaq istəyi sizdə ümumiyyətlə olurdumu? Bu motivasiya nə dərəcədə var idi sizdə? Özünüz istəyirdinizmi bundan qurtulasınız? Yəni, istəyirdim sağlamaq, ona görə ki, yəni, daha yəni, 93-ün arasında evdə, köldə, bayırda, işdə, yəni hər şeyimi demək olaraq itirmişdim, belə işimi itirmişdim, yəni 93-ünü itirmişdim, yəni bir dənə mənə kömək olan ancaq ailəm qalmışdı, yəni başqa ətrafımda heç kəs yox idi. Yəni belə itirmişdim, amma ona görə də istəyirdim ki, yəni sağalım. Çox adam mənim xəstəlik deyil, narkotikiyə baxışı. Mənim fikrimcə, amma bu xəstəlik yox, psixoloji pozğunluqdan ilər gəlir. Yəni, müalicə dövründə mən yəni, heç kimdən dəstək gözləmirdim. Ona görə ki, bilirdim ki, yəni, mən nəinki qonumlarım, yəni, dostlarım heç kim mənə dəstək olası deyil. Ancaq ailəmin dəstəyini gözləyirdim mən. Yəni, burada yəni, ancaq bir nömrəli dəstək ailədən gəlməlidir. Yəni, düzdür, hər kənd ki, belə deyim, ailə də yəni, o qədər yalanlar olub, o qədər
yəni evdə söz-söhbətlər olub, o qədər yəni hasar olub ki, ailə də ilk növbədə inanmır, amma yəni ailə burada yəni bu sağalma periodunda ailənin dəstəyi çox vacibdir. Yəni. Siz dönə-dönə vurğuladınız ki, insan asılı olandan sonra, asıllığa məruz qoyandan sonra özünü hörmətdə gedir, sevgidə gedir, münasibətlərdə gedir. Qohumlarda, dostlarda, çevrədə, qonşuda, hamının yanında insan nüfuzdan düşür. Amma bunu mən istəyərdim sizin öz dilinizdən tamaşaçılar eşitsinlər. Ola bilər kimsə istifadəçidir, ola bilər kimsə təzə başlayıbdır və yaxud da çoxdandır başlayıbdır. Bax, mən istəyərdim ki, siz bax, məsələnin bu mənəvi məqamını xüsusilə vurğulayasınız. Nə itirəcəkdir o insanlar? Onlara bir motivasiya olar sizin fikirləriniz. Mən belə deyim, mən fikrimcə yəni, asıllıqdan əziyyət çəkən insanların yəni, bir şey düşünmədilər ki, olan yəni, əgər davamlı şəkildə istifadə edilərsə, bu ya gec-tez, yəni kimdə bir il baş verəsiz, kimdəsə 3 il, kimdəsə 5 il ya nədir tutulasıdır, ya da ki, yəni belə deyə həyatdan göçəsizdir. Ona görə də yəni bunu gecikmədən, yəni əgər asılı insanlar, yəni bu çəkdiyimizi bu mən təcrübəmə görə deyirəm. Yəni bir saniyədən indi bu saniyədən yəni ancaq reabilitasiya, yəni asılı insanı ancaq reabilitasiya belə düzgün düşüncəyə, düzgün davranışa yəni gətirib çıxardır. O dəfələrlə detoksdur və yaxud da ay özümü xəstəyəm evdə, ay hansısa bir dərman atasıyam, hansısa bir narkotika, başqa bir narkotiklə əvəz edəsiyəm, mən yəni gec-gecə bunu təcrübəsiyəm, bu yəni qeyri-mümkündür. Təəssüf ki, bəşəriyyət bu dəqiqə elə bir dönəmdə yaşayır ki, nə qədər təbliğat aparsaq da, nə qədər çox danışsaq da, yenə də bu kifayət deyil. Çünki hər birimiz bu təbliğatın, bu sağlam düşüncənin bir hissəsinə çevrilməliyik. Elə bu dəqiqə, elə bu an əl-ələ verərək narkotik və digər zərərli vərdişlərlə mübarizəyə qatılmalıyıq. Ancaq hamımız bir yerdə olsaq, bu mübarizədə qalib gələ bilərik. Bir daha vurğuluyuram. Qətiyyən çəkinməyin, mütəxəssislərə müraciət edin, klinik psixoloqlara, həkim psixoterapevtlərə, psixiatr, narkoloqlara müraciət edin. Biz, elə biri mən özüm elmirəklər olaraq daim sizə dəstək olmağa hazırıq. Elə bu dəqiqə, bu an birgə narkotiklərə yox deyək.